Dəyərli tamaşaçılar, bu gün biz Sadiqol Tədris Mərkəzindəyik. Xoş gördük Günnar xanım. Çox sağ olun, xoş gördük. Günnar xanım Sadiqol Psixoloji İnkişaf Mərkəzinin psixoloqudur. Bununla yanaşı Sadiqol Tədris Mərkəzinin də rəhbəridir. İstərdik ki Günnar xanım bu gün siz bizə Sadiqol Tədris Mərkəzinin tədris tərəfin danışasınız bizim tamaşaçılara. Çox sağ olun. Deməli Saidigol tədris mərkəzi haqqında istəyirəm sizə danışım. Biz fəaliyyətimizi həm Qaraqarayev filialımızda davam elətdiririk, həm də Hövsan filialımızda davam elətdiririk. İlk öncə bunu deyim. Saidigol tədris olaraq biz fəaliyyətə niyə görə başladıq? Ən önəmli deməli amalımız insanlara faydalı olmaqdır. Çünki elə bir şəraitdə yaşayırıq ki, biraz pandemiya dövrü oldu, biraz çətinliklər dövrü oldu. Tələbələrimiz biraz çətinlik çəkdilər. Həm dərslərə adaptasiya olmağa çətinlik çəkdilər, həm e, biraz onlayn dərslər oldu. Bizim məqsədimiz sırf e, tələbələrimizə fərdi şəkildə yanaşmaqdır. Onların qayğısına fərdi şəkildə qalmaqdır. Yəni e, hətta aşağı siniflərdən başlasaq, ibtidai sinifdən başlasaq, e, bəzi tələbələrimizin, uşaqlarımızın e, nitq qüsuru olur məktəbə gedəndə də hətta deyirlər bəzi uşaqlarımız bəzi hərfləri deyə bilmir, çətinlik çəkirlər, məktəbdə danışa bilmirlər, utanırlar, ağlayırlar. Biz onlara burada fərdi şəkildə qəbul edirik. Həm tədris baxımından yanaşırıq, diqqətlə yanaşırıq, həm də psixoloq olaraq onlara qayğı göstəririk. Yəni burada həm psixoloqlar, həm pedaqoqlar fəaliyyət göstərir. Yəni psixoloq olaraq ilk öncə onları qəbul edirik. Yəni təkcə balaca uşaqlardan getmir söhbət. Abiturientlərdən də gedir söhbət ki, olur ki, imtahanlar vaxtı həyecanlanırlar, sınaq imtahanları vaxtı çox bağ yığılan abiturientlərimiz imtahan vaxtı biraz az nəticə topluyorlar. Səbəb də nə olur? Həyəcan tərbasır, əlləri əsir, fikirləri daşınır. Təbii ki, bunun da səbəbi yenidə gəlir ailədən dayanır. Həmişə biz psixoloq olaraq danışanda gəlir ki, kökü harda tapırıq? Ailənin içində tapırıq. Biraz ailədən onlara sanki bir baskı olunur ə bal toplamaqla bağlı, universitetə qəbul olmaqla bağlı, hətta balacalarda olur ki, adiça sınaq imtahanlarında belə valideyn baskı göstərir. Nə qədər bal yığmısan, niyə az yığdın? Filan uşaq bu qədər bal yığdı, sən az bal yığdın. Biz bu baxımdan uşaqlara daha diqqətli yanaşırıq. Yəni bizim üçün əhəmiyyətli olan onların yığdıqları bal deyil bizim üçün əhəmiyyətli olan onların il ərzində bizə verdiyi nəticələrdir. Yəni imtahana girməmişdən əvvəl belə biz onları psixoloji olaraq hazırlayırıq. Və fərdi olaraq onlara müəllimlər artıq dərs keçir. Yəni onları hazırlayır. Biz imtahana girəndə necə gənçlikdə göstərəcəyik? Bizim üçün əhəmiyyətli olan biz özümüzük, uşaqlardır, onların bildiyi nəticə deyil. Təbii ki, hər bir valideynin istəyi və arzusu nədir? Uşağı universitetə qəbul olsun, gözəl nəticə yığsın. Hər də olaraq abtrentlər də az yaşlılar da, rus tilidir, ingilis tilidir, tarixdir, coğrafiyadır, bütün fənlər üzrə burada artıq biz fəaliyyətə başlanışıq və çox gözəl nəticələrimiz də var dəyərdim ki, hətta artıq sınaq imtahanlarında yüksək bal yığan tələbələrimiz var, olimpiadalarda artıq yer qazanan tələbələrimiz var. Yəni az bir zamanda artıq uğurlarımız var. Bunun da e, səbəbi təbii ki, bütün uşaqlara individual yanaşmağımızdır. Günnar Xan, mən az öncə gördüm ki, burada nəyinki tədrislə bağlı, hətta idmana bağlı da deyəsən, sizin e, məşqələləriniz var. Bu barədə tamaşaçılarımıza Bəli, bizdə idman dərsləri də keçilir. Bunun səbəbi nədir? Çünki biraz uşaqlarımız artıq bu dərdə çox hiperaktivdirlər. Hiperaktivlər və hətta diqqət yayındlıqları da var. Validentlər çox bizə əsasən onu deyir ki, e, yəni uşağın diqqət yayındılığı var. Hətta tələbələr özləri də olur ki, bizə deyirlər ki, nə qədər oxuyuramsa, kitabı oxuyub gedirəm, bitirib baxıram ki, kitabı oxuyub getmişəm, yadımdə heç nə qalmayıbdı. Yəni diqqət yayındılığı olan tələbələrimiz üçün hətta bunu biz nəzərdə tutmuşuq və az yaşlı uşaqlarımız var ki, çox hiperaktivdirlər davranışlarında. Yəni onların davranışlarını deyək, stabil saxlamaq üçün, onların enerjilərini basdırmaq üçün belə deyək, idman dərslərimiz də var ə müəyyən növlər üzrə idman dərslərimiz var. Hətta bəzi bizim tələbələrimiz var ki, musiqiyə daha çox meyllidilər, musiqidən zövq alırlar. Onlar üçün biz burada musiqi dərslərdə, yəni nəzəri almışıq, pianodadır, skripkadadır. Dərsdən yorulan uşaqlar riyaziyyat dərsi olsun, tarix dərsi olsun, yorulan uşaqlar burada artıq başqa musiqilə məşğul olurlar və öz belə deyə, yorğunluqlarını aradan qaldırırlar. Bir də bizdə ə, deməli müəllimlərimizin hətta fəaliyyəti üçün E, kurslarımız da var, belə deyək. Yəni praktika dövrü də var. Hətta universiteti bitirən tələbələrimiz olur ki, könüllü şəkildə gəlib bizdən öyrənmək istəyirlər. Yəni özləri üçün bir praktika toplamaq istəyirlər. Məsələn, ibtidai sinif hazırlığı üzrə, psixologiya üzrə, loqoopedik dərslər üzrə olur ki, universiteti bitirirlər və gəlirlər praktika. Yəni bunları könüllü şəkildə istəyirlər və təbii ki, biz onlara sertifikat veririk, buraların bitirdiklərinə görə. Yəni 6 aylıq praktika dövrləri olur, 3 aylıq praktika dövrləri olur və buradan bir sertifikat alaraq Yəni, hətta elə müəllimlərimiz olur ki, bizimlə qalır, burada fəaliyyətini davam elətdirir. Elə müəllimlərimiz olur, tələbələrimiz olur ki, praktika müddəti bitdikdən sonra başqa bir dillərdən, başqa tədris mərkəzlərində öz fəaliyyətlərini davam elətdirirlər. Biz hətta valideynlərə onu da başa salırıq, valideynlərlə də hətta psixoloq söhbətlər aparırıq. Baxmayaraq ki, tədris ocağına gəlirlər, övladlarını tədris ocağına gətirirlər, amma bununla yanaşı biz valideynlərə də psixoloji dəstək oluruq. Yəni valideynlərə başa salırıq ki, ən azından uşaqlarımızın üstünə getmək, onlar əgüvənə. Yəni biz onlara baskı göstərdiyimiz zaman flankəsini uşağı bu qədər balıqdır, səndə bu qədər balıq, hətta olur ki, bəzən tələbələrimiz bizə şikayət eləyirlər ki, ata demişdi ki, universitetə girməsən evə gəlmə falan falan bu şəkildə sözlərdən istifadə edirlər. Bu zaman artıq biz valideynlərə üz tuturuq. Yəni onlara bildiririk ki, valideynlər uşaqlarında özgüvənsizlik yaratmasınlar. Çünki imtahanə gedən uşaq zaten stress altında olur. Zaten onun tək amacı ə, universitetə qəbul olmaqdır və ya məktəbdirsə sınaq imtahanı larından nəticə yığmaqdır. Və valideynin sözləri də onun şura altında oturduğu zaman uşaq imtahamda artıq özünə adaptə ola bilmir. Artıq fikri qalır valideynin yanında, valideynin dediyi sözlərin yanında. Dayanmadan valideynin dediyi sözləri düşündüyü üçün fikri artıq ıı, belə deyək də testdə yazılan suallardan yayılır və hətta bir neçə dəfə belə o sualları oxudduğu halda sualın nə olduğunu anlaya bilmir. Yəni bunu biz uşaqların özlərindən eşidirik. Yəni özləri bizə deyir ki, bir neçə dəfə sualı o doğum halda sadəcə olaraq başa düşmürdüm. Sadəcə olaraq fikrim atamın, anamın dediyi sözlərin yanında idi. Onun mənə yəni götürdüyü sözlərin yanında idi. Ona görə biz valideynlərə həmişə deyirik ki, uşaqlarımızda özgüvənsizlik yaratmayın. Yəni onlara basqı göstərməyə, çünki bu basqının nəticələri də bəzən pis nəticələnir. Onlara sadəcə olaraq onların bizim üçün nə qədər dəyərli olduğunu göstərək, nə qədər onlara güvəndiyimizi göstərək. Hətta yığdıqları nəticənin bizim üçün heç bir fərqi yoxdur. Onlar özləri bizim üçün dəyərlidir. Yəni bu şəkildə onlara motivasiya verək ki, onlar inancsınlar və bu şəkildə imtahana getsinlər. Fikirləri evdə, ailədə qalmasın. Görəsən mən az bal yığsam, atam nə deyəcək? Görəsən mən az nəticə göstərsəm, anam nə deyəcək? Bu şəkildə fikirləri evdə qalmasın. Günnar xanım, sonda valideynlərə tövsiyəniz Valdenlərə tövsiyəmiz öz övladlarının arxasında dayansınlar, bir dağ kimi. Övladları onların arxalarında bir validenlərin olduğunu, bir arxalarının dayaqlarının olduğunu hiss etsinlər. Bizim təhsil ocağımıza gələndə özlərinə əmin bir şəkildə, güvənli bir şəkildə gəlsinlər. Çünki bizim ocağımızda fəaliyyət göstərən bütün müəllimlər e, magistraturanı bitirmiş və savadlı müəllimlərdir və hətta belə deyərdim, tələbələrə e, öz yüksək nəticələrinə ürəklə göstər müəllimlərdir və hətta bizə deyərdim ki, fəaliyyətlər daha çox fərdi şəkildədir. Fərdi şəkildə uşaqlara qayğı göstərilir. Ürəklə, e, yəni bizə özlərini əmanət eləyə bilənlərdir. Məhəbbətli anaçalar, əgər sizdə övladlarınızın daha yaxşı təhsil almasını istəyirsinizsə, etibar edəcəyiniz bir mərkəzdir. Sadiqol mərkəzi aşağıda gördüyünüz nömrələrlə əlaqə saxlaya bilərsiniz və gəlib övladlarınızın həm təhsilini artıra bilərsiniz, həm də psixoloji problemlərdən uzaq ola bilərsiniz.